Füzulidə mina təmizləmə şirkətinin əməkdaşı minaya düşüb. Bu barədə Azərbaycan Mina Təmizləmə Agentliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, 2022-ci il 2 avqust tarixində işğaldan azad edilmiş ərazilərdə fəaliyyət göstərən yerli mina təmizləmə şirkətinin əməkdaşı 1976-cı il təvəllüdlü Hüseynov Qılman Hidayətoğlu Füzuli rayonu ərazisində xidməti vəzifəsini yerinə yetirərkən piyada əleyhinə mina partlayışı baş verib. İcra edilən beynəlxalq mina təmizləmə standartlarına əsasən yaxınlıqda olan bir neçə əməkdaş profilaktik müayinələr məqsədilə xəstəxanaya göndərilib. Füzuli rayon prokurorluğundan isə bildirilib ki, avqustun 2-si saat 10 radələrində mina təmizləmə işləri ilə məşğul olan şirkətin 3 əməkdaşı Füzuli rayonunun işğaldan azad edilmiş Qaraxanbəyli kəndi ərazisində piyada əleyhinə minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyən edilib ki, 1990-cı il təvəllüdlü Yadigar Şükürov, 1991-ci il təvəllüdlü Rövşən Əlizadə və 1976-cı il təvəllüdlü Qılman Hüseynovun qeyd edilən ərazidə mina təmizləmə işləri həyata keçirərkən piyada əleyhinə minaya düşmələri nəticəsində Şükürov və Əlizadə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qılman Hüseynovun isə sağ ayağı amputasiya olunub. Prokurorluq əməkdaşlar tərəfindən hadisə yerinə baxış keçirilib. Məhkəmə tibb ekspertizası təyin edilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Füzuli rayon prokurorluğunda araşdırma aparılır.